Artıq bir neçə ildir ki, Muxtar Respublikamızda ictimai iaşa və ticarət, habelə yeyinti sənayesi sahələrində ailə biznesi geniş yayılır. Diyarımızda ailə təsərrüfatları geniş və çoxşaxəli şəkildə inkişaf etdirilir. Göstərilən dövlət qayğısı və yaradılan şəraitin nəticəsində Muxtar Respublikada gənclərin də bu sahəyə marağı artır. Ailə təsərrüfatçısı Anar Əzizov da belə gənclərdən biridir. O təsərrüfatına patladılmış qarğıdalı popkorn istehsal etməklə başlayıb. Anar Əzizov təsərrüfata ailəsi ilə birlikdə başlayıb. Nəzərə alaq ki, son illərdə Muxtar Respublikamızda qarğıdalı əkinlərinə maraq çoxalıb. Bu isə o deməkdir ki, popkorn hazırlamaq üçün yerli məhsulumuz var. Beləliklə, ilk olaraq o, bu işi həyata keçirmək üçün kiçik bir avadanlıq alıb. Şərur rayonundan isə bu növ qarğıdalı yetişdirən bir zəhmətkeş insanla tanış olub və ilk məhsulu da ondan alıb. Zamanla təsərrüfatını böyüdüb, məhsul çeşidlərini artırıb. Bugün artıq 40, 65 və 115 qram yüksək keyfiyyətli kağız qablaşdırmalarda popkornlar ticarət şəbəkələrinə paylanılır. Ailə təsərrüfatçısı partladılmış qarğıdalı istehsalı ilə yanaşı, sumaq, qovurqa, qurut, qurudulmuş tərxum, zirinç qurusu və bir çox məhsulların qablaşdırılması və istehsalı ilə məşğuldur. Anar Əzizov təsərrüfatını böyüdərək 14 çeşiddə məhsul istehsal edir. Qablaşdırılan məhsullar daha çox kənd məhsullarıdır. Ordubad dağlarında bitən sumaq, Bəzməri yaylaqlarında heyvandarlıq təsərrüfatları ilə məşğul olan ailə təsərrüfatçılarından aldığı qurut, Naxçıvan dağlarının əvəzsiz neyməti zirinç qurusu, milli çərəz növlərimizdən olan qovurğa, bir çox xəstəliklərin dərmanı sayılan qovut daha çox istehsal edilən və satılan məhsullardır. Günümüzdə bu cür keyfiyyətli və ekoloji cəhətdən təmiz qablaşdırılan məhsullara alıcılar tərəfindən maraq hər zaman böyükdür. Anar Əzizovun satış imkanları da böyükdür. O məhsullarını Naxçıvan şəhərində keçirilən yarmarka və festivallarda müxtəlif mağazalarda rahatlıqla sata bilir. Qərara gəldik ki, artıq milli məhsullarımızı biz də ailə təsərrüfatı formasında öz məhsullarımızı təqdim edək. İlk olaraq 3 məhsulla yerli partladılmış qarğıdalının istehsalı ilə qovurqanın və ordubad sumağının paket şəklində satışına başlanmışdır. Qısa bir müddət ərzində artıq necə deyərlər, baxdım ki, artıq sevilir. Partladılmış qarğıdalını xammal olaraq Muxtar Respublikamızın ərazilərindən tapıb, yığıb, toplayaraq təbii bir müasir avadanlıqla partladılaraq tərkibinə sadəcə və Naxçıvanımızın brendi olan Naxçıvan duzunu əlavə etməklə bu istehsala başlamışdı. Partladılmış qarğıdalını tərkibində heç bir qatqı maddəsi yoxdur. Buna səbəb məndə maraq hardan başlamışdı. İlk olaraq partladılmış qarğıdalı ilə başlamışdım. Bugün Muxtar Respublikamıza bir çox bölgələrdən, müxtəlif ölkələrdən popkornlar gəlir. Popkorn adı ilə, şərt adlı popkorn adı ilə gəlir. Ancaq bunu biz öz belə deyək, ərazilərimizdə, Muxtar Respublikamızın ərazisində yetişdirilən qarğıdalımız vardır. Mən fikirləşdim ki, niyə məhz öz Naxçıvanımızda yetişdirilən qarğıdalıdan istifadə etmirik? Bu sahədə tək özüm yox, artıq bir neçə ailə təsərrüfatçısını da cəmləyərək bu məhsulların istehsalına başlamışdıq. 3 məhsuldan 12-13 məhsula qədər qaldırdıq. İlk olaraq popkorn, sumaqdır, qovurqa ilə başlamışdıq. Qovurqa da ki, bildiyiniz kimi, Muxtar Respublikamızın, mən həmişə onu milli brendi adlandıraram. Çünki nəyə görə? Biz o vaxtdan biz evlərdə, bugünkündə müasir şəraitdə müxtəlif çərəzlər olmamışdan qabaq qovurqa ilə biz ilk uşaq vaxtından bizə qovurqa sevdirilirdi. Novruz bayramı olsun, Naxçıvanda milli adət-ənənə almış Xıdır bayramı olsun,
Bunları biz ildə bir dəfə, iki dəfə görürdük qovurğanı. Evlərdə içərisində nələr vurulursa, qovrulmuş çətənəsidir, çüncütüdür, müxtəlif çərəzlərdir, onları belə, yəni oradan ayırmadıq da, onları belə qablaşdırmada istifadə etdirdik. Azərbaycan incisi olan Ordubad rayonunun kətlərindən, dağlarından yığılan sumaq növüdür ki, onları da qablaşdırmağa daha da gözəl. Turistlərə deyəndə ki, Ordubad sumağı, deyək, bazarlarda, piştaxtalarında olan sumaq nəzərdə. Ancaq bunu belə bir müasir qablaşdırmaya gətirəndə, artıq turist də özü üçün onu götürüb hər hansı ölkəsinə aparmağa, ya Bakı şəhərindən gələn qonaq öz qohum əqrabasına aparanda, daha həm gözəl görsənir, həm də ki, Muxtar Respublikamızın milli brendlərini daha da böyük bir üstünlük gətirir. 2 ildir ki, artıq bütün festivallarda iştirak edirəm. Ordubad rayonundan ta Sədərək rayonuna qədər artıq bütün marketlərində, şəhərimizdə daxil olmağı ilə hər bir nöqtəsində satışı həyata keçirilir. Muxtar Respublikamızın bölgələrindən qurutun başladıq toplamağa, xüsusən də qurutu Ordubad rayonunun Pəzmərə yaylaqlarına, daha da indi oranın havasına görəmi və yaxud da oranın otlaq sahəsinin daha da təbirliyinə görə Ordubad rayonundan, Pəzmərə yaylaqlarından yay vaxtı orada köç edən ailələr tərəfindən qurudulur, oradan götürüb qablaşdırırıq. Qovutdur. Şapuz rayonundan, yerli buğdamızdan hazırlanır qovutumuz. Şapuz rayonunun kənd ailə təsərrüfatçı tərəfindən alırıq və qablaşdırırıq. Zirinçdir, həmçinin Muxtar Respublikamızın ərazisindən yığılan zirinç növüdür ki, çox gözəl dadlılığı, tamlılığı vardır, onu da qablaşdırırıq. Azərbaycanda tərxum bitkisi deyiləndə Muxtar Respublikamız nəzərdə tutulur. Ona görə də Naxçıvanın Ordubad rayonunun ərazisindən və Babeş rayonunun ərazisindən yığılan tərxum qurusudur, qurudulur, paketlənilir. Başladım artıq sumağın üydülməmiş formasını paketləndirməyə, o da dəmlik sumaq sayılır. O da çay, müxtəlif o soyuq dəymədə xəstəliklərin dərmanı kimi sumağın dəmlənməsini də çay formasında paketlənməsinə başlamışdır. Bugün dövlətimiz tərəfindən bizlərə çoxlu güzəştlər olunur. Dediyim kimi, bir çox tədbirlərdə iştirak edirik, vergi alınmır bizdən. Naxçıvan Muxtar Respublikasına gələn turistlərin daha da məhsullarımızı belə deyək, görməsi üçün, sərgilənməsi üçün sağ olsunlar. Təbriz Otel kollektivi sağ olsun ki, onlar da özləri üçün giriş hissədə, otelin girişində stent ayrılmışdır. Mənim də məhsullarıma maraq göstərdilər və belə deyək, həm almaq məqsədinə alındı, ora qoyuldu ki, həm gələn turistlərdə sərgilənsin, nümayiş olunsun, həm də indi turistlər tərəfindən ora daha çox da otel olduğu üçün gəlirlər deyə alması üçün orada sərgilənir. Biznes mərkəzində, bilirsiniz də, bir çox dövlət tədbirlərimiz olur, kənardan gələn turistlər biznes mərkəzinə üst tuturlar, orada da biznes mərkəzində də sərgilənir məhsullarımız. Bütün Muxtar Respublikamızın marketlərində rast gəlirik. Böyük maraq göstərilir və bunun üçün bugün Muxtar Respublikada bu cür şəraiti göstərilən ailə təsərrüfatçılarına, xüsusən də gənc ailə təsərrüfatçılarına göstərilən maraqdan mən də istifadə edərək, bugün özümdən də yanaşı bir neçə gənc ailə təsərrüfatçısını bu işə cəlb etmişəm. Yəni bu ailə təsərrüfatının genişliyini, dövlətimizin bizlərə göstərdiyi bu gözəl dövlət qayğısını onlara izah etmişəm və şükürlər olsun ki, artıq bir-iki gənc ailə təsərrüfatçısı da günü-gündən bu işlərə maraq göstərir. Yəni, öz işindən sonra da ailəsi üçün əlavə gəlir mənbəyi olsun deyə bu işlərlə məşğul olurlar. Artıq 2 ilə yaxındır ki, Muxtar Respublikamızda göstərdiyim fəaliyyəti nəzərə alaraq, bugün Bakı şəhərindən də bizlərə marketlər tərəfindən əlaqə saxlayırlar ki, məhsullarımızı Bakı şəhərinə də yollayaq. Orada da artıq istər Muxtar Respublikamızdan, işlərin əlaqədə Muxtar Respublikamızdan kənarda yaşayan, Bakıda yaşayan insanlarımız da o məhsullardan istifadə etsə, həm də Bakıda olan, indi Naxçıvana gəlməyən bir çox turist var ki, orada olur və yaxud da ki, elə Bakı sakinləri tərəfindən də alıcısı yüksəkdir, ancaq bura gələ bilmirlər. Biz onları da artıq indi planlarımızda var ki, gələcək planlarımızı Bakı şəhərində də, marketlərində satışını həyata keçirək. Novruz bayramında festivalda iştirak edəndə turistlərimiz gəlmişdi. Türkiyə Respublikasından, İran İslam Respublikasından gələn turistlərimiz və xarici ölkələrdən də Almaniyadan gələn turistlərimiz var ki, məhsullarımızı artıq mən hədiyyə paketlərdə hazırlayıram. Hədiyyə paketlərində onlar götürərək
Türkiye Respublikasına, Almanya Respublikasına, İranistan Respublikasına da hediye olarak, yani geldikleri bölgeden hediye olarak onlar hediye formasında da aparmışdılar. Bundan sonra da bir neçə məhsul var ki, qədimdən qalan məhsullar var ki, adda məhsullar var ki, onlar da artıq istəyirəm ki, bugün onlar da paket şəklindən salım. Dövlətimiz tərəfindən bizlərə göstərilən bu cür şəraitdən istifadə edərək daha da məhsuldarlığımızı daha da artıraq.